Ukrayna Prezidenti Volodymyr Zelenski, Rusiyanın Müdafiə Naziri Sergey Şoyğunun son zamanlar informasiya məkanında az görünməsinə münasibət bildirib. O çıxışında Şoyğunun Xerson vilayətinin Çernobayevka şəhər tipli qəsəbəsinə yollandığını güman etdiyini bildirib. Stat. Deyirlər ki, Rusiyanın Müdafiə Naziri harasa yoxa çıxıb. Maraqlıdır, bəlkə o da şəxsən Çernobayevkaya səfər etməyə istəyib, deyə Zelenski bildirib. Qeyd edək ki, martın 23-də Rusiyalı araşdırmacı jurnalistlər ölkənin Müdafiə Naziri Sergey Şoyğunun informasiya məkanından yoxa çıxmasına diqqət çəkib. Bildirilir ki, nazir 11 gündür ki, ictimaiyyət qarşısına çıxmayıb. Həmçinin Şoyğuda ürək xəstəliyinin olduğu iddia edilir.